Onlayn şəkildə təşkil olunan qumarxana, kazino, totalizator və bu kimi oyunların keçirildiyi obyektlərin, əyləncə yerlərinin qanunsuz fəaliyyətinin qarşısının alınması istiqamətində də növbəti əməliyyat tədbiri həyata keçirib, nəticələri ilə tanış olaq. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə paytaxtın Xətai rayon ərazisində yerləşən çay evlərindən birində onlayn yolla kazino oyunlarının təşkil edildiyi barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirəsalınmaz tədbirlər nəticəsində qeyd edilən obyekt nəzarətə götürülüb və toplanan materiallar əsasında iddia təsdiqini tapıb. Onlayn kazino təşkil etməkdə şübhəli bilinən Şəki sakini Mithət Əhmədov, Lənkəran sakini Tehran Seyfullayev və Yevlax sakini Rövşən Səlimov saxlanılıblar. Həmçinin obyektdə qumar oynayan şəxslər də müəyyən edilərək, barələrində qanunvericiliyə uyğun tədbirlər görülüb. İaşı obyektindən elektron avadanlıqlar, kuponlar, pul vəsaitləri, eləcə də iş üçün maraq kəsb edən digər maddi sübutlar götürülüb. Əzaslan betosu yaxınlığında yoldaşlarım kazino açmışdılar. Mən də onlara köməkli edirdim və dünən polis əməkdaşları gəldi və biz oradan amımızı tutdular. Qeyd edilən faktla bağlı Baş İdarənin İstintak Şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.